Yine de selamlar bütün dostlara ve aziz admin dostlarımıza. Sağ olun, çok sağ olun Şərəf Bey. Şimdi bu şiiri de okudular ve bir sevgi noktaları soruştular ki, ben hemen o hafta danışacağım hükümet size. Ama icazə buyurun, çünkü ədəbiyyatdan söz gedir. Ədəbiyyat hakkında biraz danışın, sonra hansı nümunə şiirlerden istəsəniz, ben hükümet size okuyayım. Ancaq məktub ədəbiyyatımızdan söz açmaq və nümunələr və örnəklər gətirmək bir oturumda ola bilər ki, yetərli olmasın. Amma yenə bir seri nöqtələri özümüzə aydınlatmalıyıq. Aya ədəbiyyat ədəbiyyat üçün müdür? Yoxsa yaşanan toplumun bir parçası kimi, onun gözcüsü, aynası kimi olmalıdır? Vəsilədir ya aracdır, özü hədəfdir, yəni ki bir özümüzü göstərmək üçün bir ifadə anlamıdır. Ya bunlardan qarışıq bir şey. Hər halda bunları biraz bilməklə yazımıza baxmalıyıq və ədəbiyyatımıza yanaşmalıyıq. Ədəbiyyat yaşamın bir parçası isə əgər toplumun insanların durumunu və irəliyə getməsini ya dalıya qalmasını da göstərir. Bu şiir ki, Şərəf Bey okudular, dəqiqən orada yaşanan əhvalatın bir dəqiq nümunəsidir ki, necə bunun dünya baxışı necədir, qadın haqqında, toplumun haqqında və insan haqqları morudunda. Ona görə biz ədəbiyyatı ayıra bilmərik caminin yaşantısından və iqtisadi, siyasi durumundan. Və bugün də eğer biz Güney Azərbaycanda ədəbiyyatdan söz açırıq. Elə Azərbaycanın adının siyasi olduğu kimi ədəbiyyatı da istər istəməz. Nə cür yazırıq biz? İndi necədir? İndi səs yaxşı gəlir. Əgər belə isə onda bizim ədəbiyyatımızda bizim ictimai durumumuzun və istəklərimizin inikasını görməliyik. Biz eləyəmərik ədəbiyyatı o halda ki, o ədəbiyyatın dili yasaqdır, qeyri-siyasi ədəbiyyat adlandırır. Elə bütünlüğündə bu bir siyasi ədəbiyyatdır. Elə Azərbaycanca şeir yazmaq, Azərbaycanca roman yazmaq, tənqid yazmaq, məqalə yazmaq, hər nə yazırsa yazsın, bu özü-özlüğündə fil nəfsə o dili yaşatması üçün çox önəmli bir məsələdir. Ona görə elə bu, onda özü siyasi olur. Niyə ki, bir dənə yasağın qabağında bir etiraz nöqtəsidir. Amma ikinci mərhələsi onun muhtəvasıdır. Yəni biz düzdür, təqdir edirik, çox bəyənirik ki, oradan ki, mümkündə Azərbaycan türkcəsində yazılsın. Azərbaycan türkcəsində biz yazılarımızı yazaq və fikirlərimizi ifadə edirik. Amma bunun kənarında onun mənasına da çox diqqət eləməliyik ki, bu nə mənası vardı və bu söz ki, yet istəyirik tərəfə çatdıraq, bunun nə qədər bugünkü dünya ilə, insan haqları ilə və haqq ilə, hüquq ilə bağdaşlığı vardır. Yoxsa, bayaq Şərəf Bəy demişsə, ola bilər ki, çox incə nöqtələri riayət eləməməqlə kulli cüzə şamil eləyək, ya külli cüzüdə görə. Ona görə çox dəqiq buyurdular, yazanda bunlara diqqət olmalıdır ki, o yazılan nümunə bu insan haqlarını və bir para ölçüləri riayət eləsin. İndi də ki, milli dirçəlişə ayaq basan toplumumuzda, çünki biz oyanış mərhələsini təqribən keçirmişik, indi milli dirçəliş mərhələsindəyik. Ədəbiyyatımız yaşamımızın bütün sahələrində görəvini görməlidir. Onu yaşatmaq və doğru, düzgün və bugünkü ölçülərdə yaşatmaq bizi özcürlüyə bir qədəm daha yaxınlanacaqdır. Yəni, olmaz ki, bir mürtəcə ədəbiyyatla bir azad dünyaya yetişmək. Və bayaq ki, oxuduğunuz nümunə şeiri də özüdür. Onu elə hər kəsə oxusa, mənasını bilsə, biraz sıxılacaq ki, niyə bizik bu dünyanı görür və bugünkü dünyada qadınlara bunun baxışı necədir? Bizim güney ədəbiyyatımız yasaqları, dostaqları, tütmələri, göz artı etmələri, saymamazlıqları aşa-aşa, savaşa-savaşa bu gün yaşır və bizi də yaşadır.
özüne bir özel edebiyattır. Yani başka milletlerle biraz farklılığı vardır. Dünya edebiyatından azma çok haberdar olsa da, ama o öz merzi kısıtlığında, öz içerisinde özü için bir özüne dünyası vardır. Bence bu edebiyat ki bugün Azerbaycan'da yaşanır, bu bir çeşit mərhələsindədir. Bir tərəfdən bu dilin 80 il, 100 ilə yaxın sabiqəsi, yasaq sabiqəsi olan bir dilin və heç cürə məktəbi olmadan günəyə ərz edilən yaşanması və bu günə yetməsi özü ilə bir seri çatışmamazlıqları da gətiribdir. Bir yandan biz postmodern dünyada yaşırıq, bir yandan heç modernizmə ayaq qoymamışıq hüquqi nəzərdən. Ki bizim dilimiz azad olsun, məktəbimiz azad olsun, yazarlarımızın klubları olsun, qəzetləri olsun, bunların heç birisindən xəbər yoxdur. Belə bir şəraitdədir ki, bizim ədəbiyyatımız yaşanır və şəxsi çabalarla, səylərlə bu Güney Azərbaycan ədəbiyyatı dediyimiz varlıq bu günləri bizim önümüzdədir. Amma yazarlarımız bu məsələləri nəzərə almaqla bir seri nüktələrə də məncə toxunmalıdırlar və nəzərə almalıdırlar. O da bu ki, nəyi yazırlar, necə yazırlar və kimə yazırlar bunu. Yoxsa bir para borcalma sözlüklərlə, ibarətlərlə, lüğətlərlə, kəlmələrlə biz öz doğru ya az səhv olan bir düşüncəni irayə eləyək bir topluma ki, orada onun beynində olan lüğət xəzinəsi çox azdır sözlükləri və oxumamış və o dilin ədəbiyyatının heç tanışlığı ya az tanışlığı vardır, o eləyə bilməyəcəkdir ki, biz dediyimizi öz yükülər algılasın. Ona görə bir arada ya çaşbaşlıq çıxacaqdır, ya əslən o hədəf məqsədinə yetişməyəcəkdir. Biz əgər istəyirik ki, bir sözümüz var demağa, o sözümüzü kimə deməliyik, onu bilməliyik və necə deməliyik, onu da bilməliyik. Umud edirəm ki, çox sözünə başınızı ağrıtmayan, elə icazə veririz birinci şeiri, mən oxumağı, bu şeiri olsun ki, bilirsiniz ki, çox yazarlarımızdan, şairlərimizdən, qələm sahiblərimizdən və milli azadlıq yolunda çalışan dostlarımızdan türmələrdədirlər, tutuqludurlar, dostlaqlardadırlar. Mən elə onların hamısının hörmətinə, Səid bəy Mətinpurun adına yazılmış bir şeiri, ona ithaf olan bir şeiri xidmətinizə oxuyayım. Ondan sonra klasik şeir desək xidmətinizə oxuyaram ya sərbəst, hər nə, ya tənz, nə isə. Açan səhər bizimkidir. Ay ağ üzün, yadın qara zindanında ay işığı. Dağlar kimi dayanışın ana yurdun yaraşığı. Vurğun könlün özgürlük, güns yasak dilin, vərəq vərəq, gəzəl gəzəl özlür səni, tutsak elin, oba oba, şəhər şəhər gözlür səni. Toz qonmasın gül üzünə, qara zülmün qurağında. Darılmasın dağ ürəyin, tülkü yadın duzağında. Sevgimizin pəriləri hər an gəzir sorağında. Sevdan yaşır sinə-sinə Azərbaycan diyarında. Nəğmələnir dodaq-dodaq arzımızın baharında. Könül mülkü, ana vətən qoçaqların meydanıdır. Bir gün susan, bir gün coşan savalanın volkanıdır. Bilgi, sevgi budağında açan güllər ormanıdır. Dostaklardan pöhrə verən qızıl güllər bizimkidir. Qaranlığın çöküşü ilə açan səhər bizimkidir. Çox sağ olun, əziz dostlar. İndi isə bir iki şeir xidmətinizə oxumaq istəyirəm. Birisi ilə bu açıq əruz dediyimiz ya harmonik sərbəst şeir formunda bir yazıdır. Nə üçün bizə gəlməz oldun? Gözləməkdən köz-köz olub yanıq könlü savalanın.
Özlemekten göz göz olup seven könlü bu torpağın. Ay bir attım yakınlığın qar qırovda duyguları güllendiren. Ay bir bakış görüşünün həsrətində vurğunların dostaqlarda dinməzliyi dinləndirən, yoxluğunda nəsil-nəsil bağ-baxçamız vəxsiz solub saraldı, gəl. Gündüzümüz qaraldı, gəl, gəlişinin muştuluğu minlər şirin can olsa da, göl-göl qızıl qan olsa da, ödəmişik dönədinə, nəçün bizə gəlməz oldun. Yalnız mən yox, səni özlü sağalanın lalası da, ərkin yıxıq qalası da, öz gülünü suvarmayan bulaqlar da, öz dilinə həsrət qalan qulaqlar da, səni özlür qara bəxti, ağarmayan qara dağım, yaraları bitişməyən qara bağım, ay yürüşün qoca şərqi sevindirən, ay bölüşün geriliyin, qara buzların əridən, sənlə ancaq yaşayışın üzücülər, sənlə bülbül qızıl gülün qədrin bilər, sənlə gizli başarılar aşar, daşar, sənlə yalnız insan kimi insan yaşar. Nəçün bizə gəlməz oldun? Gəl azadlıq, gəl azadlıq. Çox sağ olun, əziz dostlar. Bir şeiri də oxuyub, sonra mikrofonu bıraxın dostlarımızın xidmətinə. Yenə də azadlıq üçün bir şeirdir. Ay adının kölgəsində yaz ətirli xəyallarda çiçəklənən arzularım. Ay sənsizlik xəzanında, səzağında xəzan olan yüzlər yazın. Baxışlarım sərilibdir yollarına, gələcəyim tapşırıqdır qollarına. Dodaqlardan ayrılmazdır istəyim, boynu bükük tarlalardır neysan kimi gəlişini gözləyən. Yanan sevdandır şəfəqdə əriyən, rəqsiz axşamlar, yorğun quşlar səni unutmasın deyə, qaranlıq qudurmasın deyə, gəl sevgilim düzlər, özlür ceyran cüyür baxışını, dağlar tanır sənlə açan, solmaz çiçək naxışını, varlığını salxın söyüd bulaq başı kölgəsində axtarır, gəl sənlə açılan gülüşlər, sənli parlayan baxışlar, sənli alınan öpüşlər, yaşayışın qaynağıdır, mutluluğun qaymağıdır, ulduzların durağıdır. Azlığında azalmazdır istəyin, yoxluğunda silinməzdir diləyin. Gəl qadası, gəl sevgilin, kələbəklər boyansınlar, gəl kəndirlər utansınlar, dostaqlardan qızıl güllər boylansınlar. Gəl uşaqlar bulutlara əl sallasın, yerikləyir ovuc-ovuc yavan torpaq görüşünə, tam arzıdır dodaq-dodaq yasaq dilin deyişinə, gəl sevindi yarınlara bizi götürsün oyaqlıq, gəl gül atsın bu quraqlıq, gəl üzünə həsrət elin, yaz yeli versin qonaqlıq, gəl sevgilim, gəl qadası, gəl azadlıq. Mikrofon sizdədir, buyurun. Daha salamlar, saygılar. Çok sağ olun aziz dostlar, dinlediğiniz için. Ben birinci Şərəf bəy duyurdular, belə bir qətə şeiri okudular ve dediler ki, burada anlı sözü vardı, o malla sözünde. Badə vermə, saviya mallaya ki, badə verib. Orada ki, dikkat buyursanız, mallaya ki, badə verib. Dikkat buyursunuz, o adama xas adama xitab olur orada. Mən itfaqən yazılarda həddən artıq vasvaslıq xərcə verirəm. Mən ki, yox daha çatışmamazlıqlar zədir. Bəli, oradan ki, vardı, ən azı bu məsələləri rəayət eləməyə çalışaram. Hətta bir, inanınız, bir dənə kəlmənin düz yerində oturmasına, ki, öz nəzərimdəki düz yerinə otursun, birdən görürsünüz, bir ay bir dənə məsələ parça hazırdır, onu mən yayınmağının qabağını alıram ki, o düz lüğəti tapıb yerinə qoyam ta o harmonik axını, o mənası zadı düz çıxsın. O malla söhbətini ərzələdim, orada mallaya ki, yəni bu an mollayi ki, iki mənası vardı orada, onu düz
Sonra Urmu'dan ben şehirden soruştular. Şimdi Milli Mübariz'de Hardadi. Dünyanın her yerinde edebiyat caminin bir aynası kimi, bir gözcüsü kimi görünürü. Eğer mübarize vardı, o mübarize edebiyatta da vardı. Ondan ayrı der. Çünkü insanların yaşam ifadesidir bu. Düşüncelerinin bir biçimi budur ve mozun suretinde hılasa olması ve şuar suretine gelmesidir. Ve bizde de ki biz şifahi bir millet olarak, o kadar bizde olmayıbdır, şifahi bir milleti helalikde. Bu şehrin çok çok önemi vardı. Dikkat buyuruz, tamam tezahüratlarda, tamam bu milli münasibetlerde bir, ya yazılarda, plakatlarda zaten dikkat buyursanız, oradan için mümkündür, mozundular. Ben hatta bir seri o millik yan düğresinde, Hurdat hadiselerinde bir seri yazılarım vardı ki, sonra gördüm onları, ya plakat olup diye ki, Settarxan əhsi vardı altında yazıblar, yaşasın, yaşasın, kahraman tarzı. O bir tane şehrin bir bendini götürüple koyupla vura. Ya bir tezahürat vardı Təbriz Danışqahında, orada mesela hani plakat kimi işletmişler, bannerler yazmışlar, başka nonda, ana dilinin hakkında olan yazınız adı. Ve sonra özleri de verdikleri şuarlarda dikkat buyursunuz, hamısı mozundur, harmonikdir. Yel yatar, tufan yatar, yatmaz traktör gayrı. Görürsünüz, bu olma, yani istesek ehsasına milletin hitab eliyak, onun beğendiği musiqiyle, ləhminle danışmalıyız. Siz Nuhi xanlar, eğer bu Mersiye xanlar onu şifa bir nesli suretinde deseler, inanın %95 o ağlayanlar ağlamazlar. Çünkü bu musiqiyle, harmoniyle de ki, evvel o beyinde olan faylılar açılır, ondan sonra o sözün mənası orada anlaşılır ve buna təsir koyur insanın üstünde. Tazalıqda mən bir program gördüm, çok başlıyoruz, bu azdım, onu əzirin xidmətisi. Burada bir senatori hanımı gülleyle vurmuşdular 5-6 ayından qabaq. Bunun beyni kam işten düşmüştü bir kismeti, ne mənə vardı yadından çıxmışdı. Öyün görsədirdi, deyirsən, pizişli bu tibb tarixində bu bir mücizədir. Ki bunu tazaşdan eləyə bilirlər, başqa yerində faylılar açsınlar, bunu öyrətsinlər bildiklerini. Müntaha, tənha yol içi eləyə bilirlər, öyrətsinlər bu hanıma, bu melodi ilə idi. Gitarla çalırdı, lügəti deyirdi, harmonik daha bunun yadında qalsın. Sadə deyəndə yadında qalmırdı. Belə bizlərdə də özürdü. Nə qədər insanlarımızın zehnində, xatirəsində mahnı olsun ya şeir olsun vardı və nə qədər sərbəst yazı vardı. O musiqi bölümü və melodik parça köməklik edir ki, o söz, o peyam, o istədiyimiz onun beynində həkk olsun, yadında qalsın və sonra eləyə bilsin ki, onu tikrar eləsin. Çox-çox mühümdür şehrin və ədəbiyyatın milli mübarizəmizdə yeri. Və qaldı o mırt buyurdu, mırt olsun, tənzi, həz ya satıyla. Bunlar bir, hərəsi bir başqa kateqoridədirlər. O ki, vardı bizim ədəbiyyatımızda satirik şehrlərimiz vardı ki, fars ədəbiyyatında yoxdur. Orada həcvi vardı, satirik yoxdur. Satirik şehr həcvi deyil. Sabir ən aydın bunun nümunəsidir. Laf o dərin məzmunları sadə formada və çox belə iğnə batıra insana anlatmağa çalışır. Və hər mövzuda bir zərafat kimi də olsa bir həm imbisadı xatir gətsin, bir könlü açılsın, həm də o sözün desin sözün içində. Bir dənə Məlla Nəsrəddinin o karikatorlarından vardı. Bir nəfər durubdu, başqasından soruşur ki, şəhli məlumimizin vəz-i qərarı necədir? O da dönür ona deyir ki, həmdilillah, necə görmüşdürsə Nuh eyləcədir. Bunu o danışıq, bunu o pəyam getirmək, sözün içində söz demək, çox azaraq fars ədəbiyyatında tapa bilərsiniz. Çox nadir nümunələri ola bilər. Olsa da bizim yazarlar yazmıyor. Məsələn, dostum Ümran Səlahının yazılarında buna çox rast gəlmişəm. Ki o dolayısıyla istəyibdir ki, başqa sözü tənzinə satirik formada anlatsın. Halbuki bu bir acı bir xəbərdir.
Ama satirik ile onu yaxtı çatdırabilir məqsədine, ta ki gün özüm yazıb da. Salı 2000'de mən bir uzun müddətdən sonra bir aylık Azərbaycana gedə bildim. Təbrizdə dolaşırdım, hər yana baxırdım, eylamiyyəydi, ölü eylamiyyəsidir. İnanın, həftədə 3 dəfə, 4 dəfə elə tanışlar var, gəlirlər filan, kəsin adam mərhum olubdur, oracı. Da inanın, fikir verdim ki, mən Fatihə verməyə getmişəm Təbrizə. Ona görə də bir yazım var idi, istirdim onu sizə oxuyayım ki, həmi satirik deyə, həmi də orada olan o qara tənzi, ya o acı olayları, o olan durumu anlatmaya çalışmışam. Ölülər. Mülk-i İran'dır, gülüm, burada alır can ölülər. Bezdirir canlıları ölsə də çoxdan ölülər. Köhnə meyyitlər ilə qol boyun oynur dirilər. Əyləşib təxtə tutur məxluqa divan ölülər. Ürəyi çarkasıbın ta biraz istir açıla, qızdırır ortalığı, tezcə salır qan ölülər. Bir dodaq gülməyə də vermir əman malla bizə. Söltəyə qəmlə qoyub ölkəni viran ölülər. Dərd əkir, nalə dərir, qüssə biçir, ah çəkir. Kəddinin çarəsi yox, çünki olub xan ölülər. Ölməyincə dirinin yox dəyəri adi sanı. Günü gündən qazanır mənzilə toşan ölülər. Ya vəfatdır, ya vəfat axşamı, ya ertəsi gün. Xəlqi uydurmaq üçün söylülü dəstan ölülər. Qərnilər öncə ölüb torpaq olanlar yaşanır. Cəhl-i məşşatələrin bəslir hər an ölülər. Ölülər dövlətinin yox dirilərlə arası. Ol səbəbdəndir olur işbaşı ünvan ölülər. Malla sultan olalı, olmadı əskik qəmimiz. Dirilik ceydi qara, xoddadı cordan ölülər. Oldu əshab-ı əza, malik-i mayəmlək o can. Oxudu canlılara sure-i rəhman ölülər. Aşikar etdi cəhalət, qəmə qəddarəsini. Qanmayan qariləri qıldı qudurqan ölülər. Tələdir, toğlamadır, vaizin uyma filinə. Xəlqin ixbalı üçün çıxdı məzardan ölülər. Başlayasınız Şərəf Bey, mən indi o sizin o sual ki, bayaq buyurduz, ona da bir toxunum. O da bu ki, imkanlarımız çox azdı. Yoxsa məhsul dediniz, çox-çox gözəl yazılar vardı, gənc yazarlarımız, çox qəşək yazırlar. Sərbəst gözəl şeirlər yazırlar. Əruz gözəl şeirlər yazırlar. Bir dijital Azərbaycan kitabxanası vardı, bilmirəm, baxmışsınız ya yox. Orada bir seri yazarların vardı, toplayıb da ora qoyublar, dijital kitab edib. Və başqa saytlar da vardı ki, özləri üçün açıblar. Yeni ədəbiyyat, Şəhbazi ki, dostlarımız açıblar onu evdə. Cənab Eyvaz Tahanın özünün bir saytı var ki, hərdən orada da linklərdə mən görürəm, gedərəm, baxaram. Çox gözəl yazılar vardır. Amma bu ki, birisi ola, bir neçə nəfər dostlardan ola, yumuşalar, bu işi görələr ki, bunu səs formatında hazırlayıb YouTube-a qoyalar, çox-çox gözəl işdir. Amma nə yazıq ki, bu iş olmayıbdır. Və çoxlu yazarlarımız var ki, dahi bu internet dünyası başlayanlar, kitaba rəğbət özü görsətmirlər. Niyə ki, kitabın ilin 1000 dənə, 1500 dənə çap olur, 2000 dənə çap olur. Olan da nə qədəri alınır, nə qədəri alınandan sonra oxunur. Halbuki indi saytlarımızda ədəbiyyat nümunəsi ya bir məqalə qoyanda o 5000, 6000, bəlkə də çox 10000 oxunur və özdə qalacı olur orada və rahat da parça-parça yetişir də alıb qoysun kitabxanasında qalsın, ha vaxt istəsə hələ onu açsın, baxsın, o bir başqa məsələdir. Bir dənə də yenə tənzidən çox deyildi.
Elbette ki bu gün elə çox satirik şeirlərimizdən oxuyacaq. İstəsəz lirika da var, varımda hazırlamışdım ki, onlardan da sonra Sevgi Məhəbbət şeirlərini məhzə oxuyaraq. Bir dənə də Kim Kimədir adında oxuyayım, ondan sonra mikrofonu bıraxın, dostlarımızın yenə də sualları olsa məhzədə varam. Açıb ağzın buyurur malla yalan, kim kimədir? Bura İrandır, olar hər şey, inan. Kim kimədir? Yıxıb elmin evini, cəhli salır gündə saray. Bəs ki var zülm o xurafat, olub elmin işi zay. Hər işi tərsinədir, yoxdur cahında buratay. Qıllı qılmanlar edir, zülmü əyan, kim kimədir? Bura İran da olar hər şey, inan, kim kimədir? Dinozorlar qoyub əmmamə salıb tirmə əba. Ölülər təxtə çıxıb, iş gücümüz yastı əza. Küfrüdür gülsən ürəkdən, gülənə vardır cəza. Başı qoşlardır tutan, xəlqə divan, kim kimədir? Dövləti din dağıdıb millətin iman ocağın. Söndürüb cəhl ilə elmin, üləmanın çırağın. Ehtiyat, fəqr, fəsad, hər yerə açmış əyağın, din adinə olunur, xəlqi talan, kim kimədir? Malla qoymur əvamın, göz yaşı bir an quruya, əlini göydən üzüb, eylir həvalə quyuya. Var xurafat tiyanında, hələ minlərcə boya, gündə bir modda çıxır, tazə palan, kim kimədir? Qadının əssə yeli, səngəri iman sökülər. Nizamın nəzmi mezər, qədd vilayət bükülər. Mən varam söyləsə kim, səqvi hükumət tökülər. Burada donmuş, çürümüş sanki zaman, kim kimədir? Din donunda soxulur evlərə sima sədası. İşgücü iftiradır, çıxsa da yüz yol barası. Gəzir İslam qılığında şovunizmin balası. Xain itlər eləyib qurdu çoban, kim kimədir? Suvaşıbdır cənə tək, məmləkətə cəhli təmam. Zülm o təzvir o yalandır eləyir hifz-i nizam. Qəmə qəddarəli oğbaşlar edib qəsb-i məqam. Əvamil noxtalayıb, vermir əma, kim kimədir? Bulaşıb məmləkətə əsli vilayət bəlası. Daraşıb sisteminə zülm o xəyanət bəlası. Baş açıb küf qoxuyan dini cəhalət bəlası. Üzü sırtıqlara var cah o məkan, kim kimədir? Ayrı bir çarəsi yox, xəlq gərəkdir ayıla. Yeni dünyada düşə elm ilə, əql ilə yola. Yoxsa ad qoyma elərlər, yenə zəncirə, çula. Geyinər köhnə nizam, tazə tuman, kim kimədir? Bura İrandır, olar hər şey. İnan, kim kimədir? Çox sağ olun, əziz dostlar. Görsən bağışlayın, buyuruz şərəf bəy. Şərəf bəy buyurdular ki, mən bir kiçik biografi kimi deyəm, nə zamandan yazıram. Mən 8-ci sinifdə idim. Birinci Azərbaycanca şiir, bir qəzəl yazmışdım ki, rəhmətli Abbasağa Sabiri vardı ki, onun şiirlərini və dostumuz Məhəmməd Əli Hüseyni toplayıb bir kitab kimi çapa veribdir. O ona Ay Hüseyni vermişdilər. O ona bir nəzirə yazmışdı. Yadımdadır. Mən fəxr edirəm sən kimi bir nəzirə yarım var. Belə bir qəzəl idi. O zamanlar mən Azərbaycan ədəbiyyatı ilə azına çox tanışlığım vardı. Oxuram, yazıram. Sonralar amma Kiril alfabetində gələn şeirlər o taydan ki gələrdi. Onları alardıq, oxuyardıq. Bəli, ümumən çoxlu fəaliyyətim, yəni əldə olub, müstəqimən və direkt işlərim inqilabdan sonra varlıq çıxanda idi ki, varlığımla işlədiyim. Sonra burada dərcilərimiz çıxırdılar, hansı şəhərdə çıxırdı, onlarla işlirdi. Təbrizdə birinci yoldaş adında
Hüseyin Bey'in çıxartdığı, Cenab-ı Sadiq'in çıxartdığı birinci jurnal İngilabdan sonra Azərbaycanda Yoldaş adında idi. Onun birinci nümrəsində o aşıq, ki, aşıq əlinin əhsinin altındakı şiir vardı, onu elə mən yazmışdım. Sonra bir də öyrə rəhmətli Əliyaz Həlimi ilə işləyirdim ki, bir para musiqilərə zədə toxunulmaz şeirzət qoşulduq ki, icazələr olsun, orada işləyə bilsinlər, orkest dağılmasın. Sonralar ərzilədim varlığına və başqa nəşrlərimizdən ki, çıxırdılar. Ta ki, sonra bu saytlar açıldı və onlarla işləmişəm. Ərz olsun, kitab formatında fəqət bir sahibin tərcümələri var idi ki, 5-600 beyt tərcümə idi ki, onun 160-170 danasını seçib üçün ondan çox təbrizdə qoymurdular. Müsibətə var idi. 150 dana şehrin tərcüməsini çapa verməyinə inanın, 20 gün mən elə axıda getdim Urmiyyədən icazə aldım ona icazəyi nəşrinə. Ki, o Həbib bəy buyurdular ki, rəhmətli Müsəd Fərzanə də ona bir ön söz yazıblar. O çapıldı. Sonra bir digital kitab evi vardı. Gördüm orada bir 150-160 dənə çapılıb, o nəşr olan şehirlərdən toplayıb bir yerə qoyublar. Vəli özüm bu ki, yığışdıran bir yerə bir formatda çapa verən o şey görməmişəm. Çünki əzilədim, indi 1000 dənə çapılır kitabı, onun da alır, neçəsi alınır, neçəsi hara qoyulur. İlə ancaq adı bu, adı qalır. Yoxsa əməldə özü qarı bozdu və qolu faslar, işlək yeri yoxdur. Bu bir, ikincisi, buyurdular ki, nə da yazmışsan, mən deyəm elə əruz, çoxlu əruz işləmişəm əruz şehrinin üstündə, çünki əruzla yəni başlamışam. Onu da aralıqda boşlamışdım, başqa formatdə yazırdım ki, rəhmətli Ustad Fərzanə dedi ki, əruzu sən yaxşı yaza bilirsən, başqa dostlarımız az işləyiblər onun üstündə. Sən əruzu heç vaxt boşlama, əruzu hətmən yaz, çünki bu bizim ədəbiyyatımızın bir parçasıdır. Və əruzda yazmaq da buna anlama gəlmir ki, hətmən biz fars ərəb lüğətlərinin çoxunluğuna istifadə edirik. Əslən üzvə idi. Əruzda yaza bildik ki, tam Azərbaycan öz türk dilimizin lüğətlərindən biz istifadə edirik. Ona görə ki, çoxlu bizim sözümüz vardı, kəlməmiz vardı ki, biz eləyə bilik onu o yerdə işlədək. Fars kimində ki, məhdud, qısıtlı söz davarcığı olsun, məcburən ərəbidən istifadə edəsin. Ərəbi sözün çıxarsan, farsıcan qəzəl yazmaq olmaz. Çox duzsuz, şit bir şey çıxar. O əruz dediyimiz və o musiqi, o harmoniki sözdə ola, o çıxmaz işi. Və fars ədəbiyyatından soruşduğunuz, əriz olsun farsın, fəqət Həbib bəy, divan ədəbiyyatı vardır, folklor ədəbiyyatı yoxdur. Çox azaraq, çox az. Bizim birdən, məsələn, bir kiçik bölgənin folkloru tamamı fars bölgələrinin, fars ədəbiyyatının folklorundan çox ola bilər yoxsa bir yerə. O da divan ədəbiyyatı deyir ki, hamısı da demək olar ki, 1999-u türk dərbarlarında türk sultanlarının pulu ilə dəstur veriblər, yazdırıblar. Yəni, pulla yazılmış bir ədəbiyyatdır çox. Qalanı da əgər olsa Nasıx Sorkinin təriqət ədəbiyyatıdır. Yəni, o da bir yerin təbliği üçündür. Milləti, ümumi millətə aid olan millə ədəbiyyat olsun, belə bir hadisələri yoxdur. Vəli bizdə bu vardır. Bizim folklorik ədəbiyyatımız Rəhmətli Fərzanə bunun çox işləyibdir və yaxşı da məqalələri vardır ki, nə genişlikda və nə rüsətdədir. Ancaq elə bayatları ki, siz misal vurdunuz, bayatları özü bir dünyadır özü üçün. Hələ qalsın gəraylıları, qalsın aşıq ədəbiyyatı, qalsın Dədə Qurqud kitabı, qalsın başqa əsərlər ki, varımızdır. Bir sual da var ki, şeirin yaxşı pisini nədir aid eləmək olar. Ərz olsun xidmət sizə ki, əvvələn bilinməlidir ki, bu nə cür şeir idi. Əgər əruzdir, xub, əruzun yaxşı nümunələri varımızdır. Bizim füzulumuz var, bizim nəbatı var, bizim sərrafımız vardır güneydə, kuzeydə, güneydə və sonra çox
gözəl əruz yazan şairlərimiz var. Mikail Müşfiqin özünün əruz şeirləri var ki, əslində baxırsan, görürsən, deyirsən, mən bunu Füzuli zamanında yazılıbdır. Çox gözəl, çox. Ahu səni altında Alim Qasımovda oxuyub şeirdə onu. Mikail Müşfiqin özünün var idi, Sabirin özünün var idi və bizim tərəfdə də Sərrafın var, Razının var idi. Çox gözəl əruz nümunələrimiz var idi ki, Şəhriyar da işarə edir ki, Müslüm Xazin əruz yazardı. Əgər onun savadı olsaydı, hafızı irəliyərdi. O, savadsızı deyərdi, yazardı və biləsin. Əruz olsun, əgər əruz şeiridir, xub, əruz ölçüləri varımızdır, axarı vardır, sözün içinin bilirik ki, biz əruz şeiri necə uymalıdır. Onda kəlmələr necə bir-birinin yanında oturmalıdır və sözün axarı və boyası necə olmalıdır. Ta onu biləndən sonra onu bilək ki, bu əsəri ki görürük, nə qədər ondan tutuşur, nə qədər ondan yaxınır. Yəni, bir ölçəlimiz durmalıdır. Əgər sərbəst şeiridir, yenə də onun tay bizim gözəl nümunələrimiz vardır. Əgər hicai şeiridir, ona tay. Ancaq iki məsələ vardır burada. Biri bu ki, bu şeirin saxtımanı, bu ölçüsüdür. Bir də var ki, onun içərilığıdır, onun mühtəvasıdır. Bunlar ikisi bir-birindən çiyin-çiyin olmalıdır. Olmaz ki, çox gözəl axar olsun, çox gözəl yazılsın, vəli muhtəvası bir yüngül bir şey olsun, ya irticai bir söz olsun içində, ya əksinə. Çox gözəl sözü bizə deyə bilir ki, bir gözəl söz olsun, amma deyiliş forması, yazılış forması, quruluş forması çox o səviyyədə olmasın. Hər halda bir uzun işdir, hər kəsin ilgisi olsa eləyə bilər ki, bu yolda baxsın, ölkə bir-birinlə salsın, çıxsın, görsün hansısı öz zorquna daha yaxşı xitab eləyə bilir. Mən heç Türkiyə dostumuz da ki, otağa tərkilərlə deyilə çox ərəb kəlməsindən istifadə edirdi. O məzmundan asılıdır. Yəni, əgər biz bir şeir yazırıq, kimə yazırıq, birinci danışımda ərz elədir. O kimi tanımalıyıq ki, o nəyi bilirik. Əgər o adam müəyyən lüğətlərdən başqa ayrıcaq bilmirik, mən ona gəlib doğru düzgün Türkiyə ədəbiyyatından yazsam o lüğətlərlə ki, ona anlaşılmasın, o bilməsin nədir. Ancaq mən özümü sevindirirəm, ona bir iş görmürəm, o dediyimi ona çatdıra bilmirəm. Bizim də imumən xəlqimizin mədrəsəsi olmamadığı üçün onlardır. Bu İmumi rəsanələrdə də ki, ilə xarşı danışırlar, türkü danışmırlar ki, ilə hamısı ahirdə feylin biraz çevrilir olacaq və o da xəraflıdır, ilə farsı da silahından yaxşıdır. Bu səviyyədə olan bir toplumda imumə xitab elə macun, məcbur bu imumu dil səviyyəsinin ortamını bilmaq və o səviyyədə demək. Mən o kim kimədir, fikirləmirəm ki, misal, bir Azərbaycanlı olar ki, bilməyə mən nə dedim orada. Ya Farsi olsun, ya Farsi savadı olsun, ya Türkü savadı olmasın. Ya əsən savadsız olsun, Farsi da bilməsin, amma Türk olsun, normal bir vətəndaş olsun, bir kətdə yaşasın, bir yerdə yaşasın ki, Farsi da heç oxumayıbdır. Amma bilər ki, mən nə deyirəm, üçün o lüğətlərdən, o sözlərdən istifadə edirdi. Amma bizim başqa şeirlərimiz də vardı ki, qalıb da ki, nə, o kimə xitab edirik o insanlar üçün. Mən sərbəst şeirlərdə çox öz lüğətlərimizdən, türkdə olan sözlüklərdən istifadə edirəm ki, onun müəyyən bir aydın təbəqəsinə yazılırdı. Orada lüzumu yoxdur da, biz fars ya ərəb kəlmələrini hətmən işlədək, eləyə bilirik, öz dilimizdə olanları işlədək, sonra biləcəkdir mən nə deyirəm. Amma dilimizin, şövbəm ki, mən suallara cavab verdim, bir də bu ki, valla mən öz istədiyim, inanırız ki, mən özüm çox istərdim ki, lirika yazım. Özümün ruhiyyəmində uyğundur o. Amma milli münasibətlər və toplumsal durumumuz bahis olur ki, adam bir şey özündə hiss edir, o hisslərin məcburdur, öz bildiyi yolda, bildiyi işlə göstərsin. O da milli münasibətlər olsun, ənəvi münasibətləri olsun, sevgililər günü, analar günü, qadınlar günü, İmbir Azər, Noruz bayramı, başqa bir toplumun yaşadığı
mühim günler için, çox universal da günler de onun içindedir. Onlar için biz ədəbiyyatımızda yaşamalıyız. O ədəbiyyatımız onu özünde göstermelidir. Ona göre onlardan ben, onlar da yazmışam, saytlarda da vardı. Dostlar da münasib günlerde hətmən görürler. Ki o vardı. Yani hətmən o gün için, kadın günüdür, ana dili günüdür, ya məsələn, bahardır, payızdır, çillə gecəsidir, Noruz bayramıdır. Bunlar hamısı bildiğim kadar, çalıştığım kadar istemişim ki onları boş koymayayım. O günler için de biz iftar yazmış olan. Ama bir defa dostlarımızın bizimle biriyle danıştığı ədib dostlarımızdan o bir meseleye işaret edildi. Dedi ki, bizim Türk dilinde bir kelimeden iki türlü, üç türlü istifadə eləmə olar filan. Bu benim zihnimde kalmıştı. Sonra bir günleri Avrupa'da olanda zihnime bir göz kelimesi geldi. Onun üstünde bir altı sətrilik, yani altı beytilik bir əruz yazmıştım ki, bunu ben təsadüfən Ankara'da bir ədəbi toplum var idi. Getmiştim dostumun yanına, o da ondan getdik ora. Orada Yavuz Akınar adlı bir çok değerli ədib vardı Türkiye'de. Ki gəlib Təbrizdə də qalmışdı, Güney ədəbiyyatın mütalə edildi, mövzunun haqqında da yazıları vardı. Bunun və çox yaxşı araşdırmaları vardı. O araşdırmışdı ki, bizim tərəfinə, yəni Azərbaycanla Türkiyədə 150 kətlərin adı aynıdır. Yəni bizdə Şirincə var, orada da Şirincə var. Bizdə Sarıbulaq var, orada da Sarıbulaq var. Bu göstərir ki, bunu bir millətdirlər, bir tayfanın bir qisməti burada qalıb, bir qisməti orada qalıbdır. Bu gözəl bir cür çalışmaları var idi. Mən ona bu məsələni dedim və dedim ki, mən bizzat yazmışdım göz haqqında. Elə 30 neçə dənə dəfə tikrar olur, yəni məna tikrar olmur. Bu kəlmə tikrar olur. Dedim bunu ver mənə, mən də yadımda dəyirdi, elə sınıq salıqaq orada yazdım, verdim. Sonra gördüm ki, 2 il üçün ondan sonra bir kitab çıxmışdı, Minilingiz şairi Ankara'da. Azərbaycanla müştərək çıxartmışlar ki, orada da bu çap olubdur, amma çox sınıqsalxat və içində qələti də vardı. Amma orijinalı mən sizin xidmətinizə oxuram. Bu 6 beyt idi, bunda 38 dəfə göz kəlməsi tikrar olubdur. Amma nə bu şeiri axsadıbdır, nə vəzni, nə toxunubdur, nədən ki, bunun mənası dəyişilibdir. Ancaq o gözün müxtəlif sözləri tərkibində olduqları mənadan istifadə olubdur və qafiyə üçündə izafə işlənməyibdir. Dəyişik mənalardadırlar. Yəni, bir xatir gözün özünün işlənməyə dəyidir. Bəlkə o mətnin tələb edir ki, orada o göz olsun. Gözəlim, gözlə gilən gözlərinə vurmaya göz. Yoxsa göz göz edirək yar, ki gözcək vura göz. Sən gözaltı gözün olsun, ki gözünlə görəsən, çoxları göz bürü bir gün, məni gözdən sala göz. Şor göz əryar, gözə girmək üçün gözdən iraq. Gözə almış ki gözündən, gözəlim, almaya göz. Gözləməzdim ki gözün, göz gözə gəldikdə yenə, göz önündə verə göz dağı, tikə yadlara göz. Qoyma az göz yadı gözdən, ki gözə dəymək üçün, görünür göz görə ki, gözlə ki salmış hara göz. Gözə aldım, gözüm içməzsə də su gözləməyi, qılsa da bəxtimi göz ardı qılandan qara göz. Çox sağ olun, əziz dostlar, başınızı ağrıtdım, buyurunuz şərəfdə. Sualları mən biraz yazdım. Çox uzun cavablı suallardılar, amma mən səhv edəcəm ancaq bir toxunan məsələyə, çünki onda daha başqa işlərə vaxtımız qalmaz, dostlarımızla danışacaqlar, yazılar olsa oxuyacaqlar. Biri buyurdunuz ki, əruz şeirin növlərində, xülasədən ərz edeyim ki, bir əruz şeiri var ki, ərəbdən gəlmədi, faslardan istifadə ediblər, illər qoyu, türklər də o qalıqlardan istifadə ediblər. Həm onu mərifə alatın, fəalatın, fəalat və ənvai qalıpayı əruzi, əruz qalıqlarıdırlar ki, orada çox musiqi, kəlam və ritm ilə bölünür, yəni bu qalıqlarla bölünür. Amma Azərbaycanın öz milli
öz dilimize ait olan, veznimize olan şey, pedagogik öğretten başlayıp bu cümleden bayatılarımız, cerayılarımız, aşık edebiyatımız da onun üstünde kurulur. Onlar hicai veznilerdi. Yani hice ile bölünürler. 7'di, 8'di, bayatıdı, cerayılıdı. Ve bir cürsü 11'di. Bölünmesi hica üstündedir. Galibi eruzu üstünde değil. Ve bu bizim dilimizin de iltisabı olduğu için ve hicalarla da uygunluğu olduğu için dilimizin en yakşı formatı ve galibi yazıya elverişlisi hicaydı. Ki hicaylar da bir sürü ezilədim de. Bütün bizim folklorik edebiyatımız hamısı ile hicayi versin üstünde yazılır. Ama dostumuz buyurdu ki kimliğe bir tane sual edin de o yadıma düştü onu deyim yazmamışam bura. O da buyurdu ki Fars edebiyatında şeylerin hemen galiplerine işaret edildi. Eruzu biz istifade edildi. Arablar da. Ama niye musiki muğamlarında o kelime segahdi, çağırgahdi, pencahdi bunlardan istifade edildi. Aziz dost, bu musiqiyi Ərəblər gələndən sonra, İrana gələndən sonra Türklər 200-300 il ondan sonra Türklərin hakimiyyəti bərqərar olandan sonra ta Pəhləvi zamanınaca Türk dərbarlarında formalaşmış ədəbiyyat və musiqinin hasilidir. Və o dərbarların da tərif, o təmcid dili və hətta ləhv-ləəb dili fars olubdur, türk olmayıbdır. Siz diqqət buyursanız, Üzeyir Hacıbəy yoxsa bu məsələyə diqqət eləyibdi. Həsən xanın dərbarında, Koroğlu operasında görürsünüz ki, Fars oxuru və Farsı da oynurlar. Orada Saqi, Zeynuri, Badi, Bəyəfruz, Canımanı oxuru və sonra da oynayan da Farsı da oynur, Azərbaycanca oynamır. Yəni Koroğlu millətin nümayəndəsidir. O xan ki, özdə türkdir, Həsən xandır da, o oran xanıdır. Amma feodalizmi dərbarının dili farsı olduğu üçün şərqdə fərq eləməz indi bu Azərbaycanda olsun, ya Tehranda olsun, ya Şirazda olsun, hətta Osmanlı dərbarı olsun. Çünki feodalizmin şərqdə dili farsı olubdu bizim şərqdə. Ya ərəb olubdu, ya farsı olubdu. Türk dili olmayıbdı. Azacıq bir əvvəl başlanışda Şah İsmail zamanında kələt dili özü yerinə düşməmişdi səltənəti nizami. Hələ də Qızılbaşların hükuməti hakimidir orada, o illi hükumətidir hələ. Ondaydı ki, o dil işlənibdir. Sonralar olmayıbdır. Şah Abbas özü Farsı da yazıbdır. Mesela Sultan Süleymanın özünün də Farsı divanları Osmanlı dərbarlarında Farsıcan yazıblar. Necə ki, Qərbi dərbarında da öz dillərini buraxıb bir döyrə Fransa dilində yazırdılar. Hamısı Fransaca danışırdılar. Tezarlar da danışırdı, Almanlılar da danışırdı, Fransalılar da, İngilizler de. Ona göre bu adlar öcür qurulubdu. Ama muğam musiqisi Şumalda Azərbaycan SSR zamanında Üzeyir Hacıbəyov marif vəziri olan zamanda ki, dəyişdilər formatını və o ruh pərdəni götürdülər. Azərbaycan musiqisini özəlləşdirdilər özlərinə də. O fars musiqisindən ayrıldı. Özünün həmi yazılış qaydası, həmi oxunuş qaydası tam dəyişildi. Simlərin çoxaltdılar, minpərdəni götürdülər. Bunları eləmaqla Azərbaycanın öz özəlliyini onda saxladılar və o feodalizm dövrəsində dərbarda olan o rihvət iki musiqidə var idi və hüzn iki var idi, onu ondan ayırdılar və görürük ki, bu müddətdə nə qədər orada musiqimiz bizi rüşd edibdi. Halbuki İranda, mən İran musiqisilərində yaxından İranda olan zaman tanırdım, gəlirdim, gedərdim, tanışdım yaxından belə. İkizəkşahədə olsun, ya quruhu şeydə olsun, bunları tanırdım yaxından şəxsən. Bunların musiqiləri hələ o mərhələyə yetişməyibdi ki, ehsas iləsinlə ki, yaxın o dəyişələr. Diqqət buyursanız, fəqət ritmlərin yeyinlədirlər, ya bir melodunu götürüb, sındırırlar, üç dəfə tikrər edirlər. Hələ də ki, hələdir indi, heç bir iş görülmüyübdür. Bu 32 ilin ərzində də heç iş görülmüyübdür. O musiqi sünnəti həmandı ki, vardır. Və deyə bilirəm ki, pistər də olubdur. Yəni biz mərziyə oxuyan mahnılarından o zamandakı olan musiqini diqqət edəcək. Büyünkü musiqi ilə görürük ki, büyünlə hesabları yoxdur. Onlar bundan yaxşı idi. Yəni hələ də onlar o gözəlliyini və melodik
qəşəhliğini saxlayıb özündə, varmamışsın. Halbuki sonra nə mənə işləyiblər üstündə, bunlar hamısı elə sığınsalxaq bir şeylərdir. Onun üçün onu istəsəydilər, ondan qabağa geçsinlər, məcburdurlar ki, ayrı bir fikir eləsinlər. Və oğucu yetişibdir o zamanı. Yəni, dilkeş döyrəsidir, mərziyə döyrəsidir, o zamanlar oxunan mahnılar ənbuların yaxcı və sambalı işləri dişi olubdur. Amma Azərbaycanda o zamandan ki başlanıbdır bu milli musiqinin payası qoyulmağa, bu günə qədər aşıq musiqisinin nə qədər milli musiqidə təsiri mahnılarda, təsniflərdə və qarşılıqlı görürük ki, biz bugün dünya səviyyəsində bizim Azərbaycan milli musiqisi varımızdır. Biri bu. Ondan sonra buyurduz, Əruzdan sonra bir də ki, Əzradın Hicai şeiridir. Bir də indi sərbəst bizim yazılarımız vardı ki, çox da yaxcı yazarlarımız vardı sərbəst yazarların içərisində. Bunda ola bilər ki, qafiyəli sərbəst olsun, sınıq qafiyyə ilə, yəni ki, harmonik musiqi ölçülərinin üstündə bu sərbəst yazılsın. Yəni ki, elə belə heç biri nəzərdə almadan kəlmələrin üzərində yazılsın. Qısa-qısa tecrüatı sözlərinə yazılsın. Bunun özündə qalıbdır o yazanın ki, mən o bacara bilir və mən o tərcih edir özünü. Bir də o dostumuz ki, soruşdular ədəbiyyat tarixinin həddindəki bizim yoxumuzdur, elə belə o hətmən oxumayıblər, yoxsa bizim ədəbiyyat tarixinin əzində 30 il bundan da vaxtdan yazılıblar və neçə dəfə əvvəldə müxtəlif insanlarımız, yazarlarımız bunu tədvin ediblər. Varlıq jurnalı doludur bu çalışmalarına. Hətta tarixi ədəbiyyat döşür heyətinin özünün var idi və rəhmətli Zehtabının da yazıları vardı. Cənabı Həsən Raşidlə bir seri yazıları var idi. Rəhmətində var idi və başqalarının çoxlarının vardı bu tarixi ədəbiyyatı Azərbaycan həqqində ki, lazım olan günlərdə o Fərhəngistan özü bunun üstündə işlər. Əlbəttə, Şumalda da yazılıbdı, mən dünübdəki ərzələdi. Şumaldakı bu əslən dövlət səviyyəsində tədris olur, mədərislə danışqalar yazıbdı. Həqiqdən də bu müşkül yoxdur orada. Amma Şərab bəyin buyurduğu tam doğrudur. O bəzi folkloriş nümunələr var ki, onu xanımlar da, kişilər də bərabər oxurlar. Heç fərq eləmir bilələrinə. Ərzələrim, mən yazılar indi baxdım, çəşdim meyxananı ərzələyim. Meyxana şeiri də elə bizim həmin şeir nümunələrindəndir. Mütəhəb etmişdir, bir bəndin götürü tikrar olur orada. Çox musiqiçilərimiz ondan istifadə edirlər, musiqi formunda. O çox şumala aiddir. Cumudda bizim meyxana formunda şeirimiz yox idi. Mən şumalda birinci eşitdim onu. Bizim tərəfdə o sayasılan bir seri təkəlləmələri var idi ki, onlar oxuyardılar ki, ona yaxın bir formadı. Ərz olsun, Heyran xanım dəqiq buyursuz düzdür. O zaman xanımlar məcburdular kişiyə naməhrəmə ötür şey deməsinlər. Dolayısı yollarla deyiblər. Əlbəttə Heyran xanım öz ərinin ya nişanlısının fərağında o suzuna şeyləri yazıbdı ki, bilirsiniz, Abbas Mirzə də ona bir divan istir biləsindən, o da divan, kağız divan verir ki, o zaman tapılmazdır gücəsinin arasında. Onu da yazıbdır və Təbrizdə Milli Kitabxanada rəhmətli Nəxçıvanının hədiyyə elədiyi kitabların içində bir də Heyran xanımın öz yazdığı divandır. Və qaldı Azadə xanım Darayı, çox yaxşı insandır, mən yaxından görmüşəm bilələrini, tanıram. Və birinci də o kitabı çıxanda yollamışdı o zaman mənə. Təəssüflər olsun, bu ədəbi, Azərbaycan ədəbi məhvillərindən və gelişmələrindən uzaq olan bir adamdır. Elə oturub özü yazıbdı və dostları da, xanımlar da dövrəsində olan öz sinirdəki dostları da bəyanıblər. Amma çoxlu yazılış yox, bəlkə necə yazılıb məsələsində söz vardı və məncə çoxlu səhvlər var içərisində ki, ülgü ola bilməz. Bizim çox gözəl yazarlarımız vardı. Məsələn, sərbəst yazarlarımızdan biri Məriyə xanım Əzizpurdu. Çox gözəl yazıdır, taza yazarlardan. Bəylərdən Eyvaz Sahanın yazıları çox dolğun, mən şeirlərini də görmüşəm, çox yaxşıdır.
Ve çokları vardı, Şehbazı vardı, Hadi vardı, çok yaxşı yazır, Qarət Sahib. Yaxşı yazırdan Heydər Beyatın kiçik məzmunları, çok miniatur kimi yazır, çok geçer yazır. Çoxlu şairlerimiz var, bir dana iki dana da mən adlarını çəkmirəm, nə bu ki, çoxdur, desən elə bir başdan gedər. Saytlara baxsanız, linklərinə baxsanız, webloglarında görəsiniz. Çox yaxşı yazarlarımız var, yazıları yazırlar indi. Amma bu ki, millətsiz dövlətin durumu da bundan yaxşı ola bilməz. Hamısı şəxsi təşəbbüsdən, qanundan kəsir, ləxtindən kəsir, bir işlər görür. Yoxsa heç bir bunun dalısında dayaq insanlardırlar ki, məsuliyyət hissinə bu məsələləri qabağa aparırlar. Əruzdan söz getdi ki, biz necə eləyə bildik bu sözlərimizi yetirək əruzda ya sərbəst şeirdə ya hicai şeirlərdə. Onu əvvəldə də mən ərz elədim ki, qalıb o məzmunun özünə. O məzmunu ola bilər ki, sən hicayədə deyə biləsən. Ancaq sən əruzda deyə biləsən. Ya başqa məzmunu sərbəst yazmaq olar. Onu ayrı yerə yetirmək olmaz. İstəsən qalıbın əvəzi desən, məzmun özü də məcburən əvəz olacaqdır onunla. Amma bu ki, qafiyə bahis olsun, biz sözümüzü buraxaq, tabi qafiyə olaq, o yazarın öz zəifindən asılıdır. Yəni, bu ona tabi olur. Halbuki uzun müddət əruzda işləsə, yavaş-yavaş o ranlaşar. Xüsusən bizim Azərbaycan əruz dünyasında ərz elədim, kəlmələrin çox-çox, əslən, qiyas eləməli dəyər fars ədəbiyyatı ilə. Sözlərin, sözlüklərin çox olduğuna görə bu zəxirədən, bu xəzinədən biz çox yaxşı istifadə edə bilirik ki, əruz yazaq ki, yabancı söz onun içində də olmasın. Amma məsələ buradadır ki, onu o oxuyan ay biləcəkdir ya bilməyəcəkdir. O həlavətlə, o şirinliklə sən öz sözünü ona yetirə biləcəksən ya olmayacaq. Məcburəndir ki, biz indi fars və ərəb kəlmələri ki, mütədavildir, hamı mənasında bilirik, ondan istifadə edirik ki, öz sözümüzü yetirmək olur. Yəni, o mənanı çatdırmış olaq. Nəinki, o qalıbı təmiz olsun və bir xas təbəqə, çox az təbəqə onu bilə bilsin. Amma bu ki, əruz yazanda da ərz elədim. Biz nəinki, əruz çox qəzəliyyatla və lirik ilə bizə tanış idi. Amma indi bizim milli məsələmiz olduğu üçün qabaqcadan da, yəni bunun sabiqəsi, məncə mən mövcudən birinci oxudum bunu, ki bu ki, əruzla, qəzəliyyatla başlayır, ondan sonra o ictimai məzmunları da onun içində yerləşdirir. Yəni bir halda əvvəldə o yumuşaldır adamın duyğusunu, ondan sonra öz sözünü deyir. Məsələn, mövcud çox intiqadın şeirlərində də görürsünüz ki, başlayanda gözəl bir qəzəl forması ilə başlayır. Zülfi siyahın gərdəni üryana düşübdür, güya kizəğən səhni gülüstağına düşübdür. Görürsünüz, bu adam deyib əddali ahirətən qəzəl deyir. Halbuki bu dəyəri çox bir ictimai məzmundur, intiqad başlayanda bununla başlayıbdır. İndi bir iki parça dediğim formatdə sizə əruz oxuram, ondan sonra mən ki, buraxaram, sonra ikinci bölümündə ya vaxt olsa əgər mən sərbəst ya hicai şeirlərdən xitmə sizə nümunə olsun oxuyaram. El ocağı, gəzdim cəxanı, tapmadım o qaş közə bənzər, yersiz yerə sandım, kəmana, nərgizə bənzər, lalə nəçidir, al yanağın bənzəri olsun. Yox bir elə gül ki, gözəlin o üzə bənzər. 14 gecəlik ay desəm azdır o cəmalə. Zülfün yanağı olsa gecələr gündüzə bənzər. Uydurma məni vədəyi rizvan ilə vaiz. Cənnət də əgər olsa bizim Təbrizə bənzər. Bax başqa göz ilə ki, bu viranə səranım, min abidəsi zahiri gözlə düzə bənzər. Babək kimi yaxmış üzünə aynalı qanım, hər kimsə əyaqlaşsa bizimlə, bizə bənzər. Saysız yarasın gizli tutar,
bilməsin hər yar. Aşıqları hicranda gülər, qəmsizə bənzər. Ölçü ilə atar addımını, boş yerə coşmaz. Gəldikdə yeri, söylədiyi söz sözə bənzər. Azadlıq üçün çırmasa qol, iş çox uzanmaz. Zülmün evini yaxmağa yangın közə bənzər. Köksündə yatıb volkanı nazlı savalağının. Köksündə yatıb volkanı nazlı savalağının. Bu el ocağı məhşərə tək sönməzə bənzər. Gəlməz. Can alsa da hər bir baxışa yar üzə gəlməz. Yüzlər can alar, bu quru canım gözə gəlməz. Əğyar özün gözdə tutar, yar gəzər onunla. Gözlər gözüm ağlar, gözəlim bir bizə gəlməz. Könlümdə nələr var, dilə gəlsəm fələy ağlar. Eşqin çəkilər dərdi, deyilməz, sözə gəlməz. Bəxtin quşu yad eldə əsir olduğu gündən, hicran gecəsi hey uzayar, gündüzə gəlməz. Dünyanı oda çəksə də dəyməz daşa başı, zahid qayıdıb əyri yolundan düzə gəlməz. Çatmış əvama cəhli yükün, hey gələ bizlir. Şərmayəsi bilməm, niyə bu üssüzə gəlməz? Dinin evi virandır bu dindarlar əlindən. İman ilə təzvir oturub diz-dizə gəlməz. Gündən günə artır qəmi yoxsulların, amma şişman ağalar patlasa da pərhizə gəlməz. Boş vədələrə, sözlərə bir kimsə inanmır. Bal zəhrə desən də ağıza xoşməzə gəlməz. Yırtıq yamaq ilə yeniləşməz mitil olmuş. Küflənsə sözün, yorma üzün, söz təzə gəlməz. Dövran değişir, kimsə qabağında duranmaz. Aydın gələcək, əski qalan dönməzə gəlməz. Zorla neçə gün düşsə də zalimlərə fürsət, zülm ilə ədalət barışıb üz-üzə gəlməz. Bir gün gələcək arzı yazı, el güləcəkdir. Göz yanmış ürək, söyləmə ki, Təbrizə gəlməz. Olsun güvənim, öz elinə, yurduna könlüm. Yaddan yaramız bəs ki, dərindir, üzə gəlməz. Sevdalı könül, sevgili azadlığı gözlər. Sevdalı könül, sevgili azadlığı gözlür. Gəlsə görünər vəsli o yarın. Sözə gəlməz. Çox-çox sağ olasınız. Başlayın yurdum biləzi. Buyuruz əziz dostlar. Çox faydalandım. Çox-çox sağ olasınız. Vurguladığınız sözlərin çox-çox ilə razıyam və tam doğru və bugünkü danışığınızın əsliklərindən biridir ki, siz çox sağ olun dediniz və işarə etdiyiniz o tənqidi farsça yazıya, inanın ki, onu mən 2-3 dəfə oxudum. 2-3 gün belə əhvalım yaxşı dəyirdi ki, hətmən buna gərək bir cavab yazıla. Hətmən gərək buna bir cavab yazıla. Sonra dostlarımla danışdım. Bu qərara gəldik ki, əgər buna cavab yazılsa, buna çox əhəmiyyət verməkdir. Bu istəyir beləsi özün göz qabağına qoysun və bundan danışsınlar. Böylə bir çox təhliqdə qalıb orada. Ona görə çox təxribi o yazıydı, tənqid dəyirdi, eleştiri dəyirdi, bəlkə başqalarını hamısı küçültmanın, onları gözərdələmanın, onların çalışmalarını. Halbuki ki, birisi qalmamışdı ki, ona toxunmasın. Şəhriyarı şahidi bilmirdi bu. Və bilmirəm, bu hansı ölçülərlə bunu deyirdi. Hər halda Allah şəfa versin. Amma qaldı bugünkü danışığımızda siz sorular gəldiniz. Bir sonra siz deyən məsələlərə əvvəldə də danışmışdı dostlarda mən də. Bu tərcümələrdən buyurdu, çevirmələrdən. Mən bir tərcümə oxuyacağım buyurdu, siz istədiniz. Sahib
benim en çok sevdiğim ve beğendiğim bizim klasik şairlerden birisi Sabir'di. Sahip'di. Niye ki ondan onun o təbiətindən olduğu qarşılıqlı baxışı və necə görür təbiəti və ondan necə yaşadığı mühitə istəyir misallar gətirsin, onlar mənim üçün çox qıdıqlayan və məni təhrik edən bir konulardandır. Bir beytini götürüb sonra onu darısını yazmışam. O beyti budur. An raki nist vusati meşrab derin sara der zindeci bir tenciye gebrest muhtela. Bu Farsça sahibin yazdırıdır. Koynun aç gülşen kimi boylansın elvan gül çiçek. Koyma sıxsın canını dünya karanlık gebri teç. Hoşgörüyle, suç ile, sabriyle yangın odulara. Boşluq içrə boşlanan dünyanı tutma çox da bərk. Sil durulsun gözlərin, kindən arınsın can eli. Özgür olsan özlüyündə, incələr yorğun ürək. Sevgin eysani ilə söndür sinədə hirsin odun. Sevgin eysani ilə söndür sinədə hirsin odun. Aclığı bastırmağa bəsdir yalan bir əl çörək. Süsləmə iman evin uydurmalarla bilmədən, əqlinin məşşatəsi qoy elm ilə versin bəzək. Biz gözəllik vurğunu düzgün sövər özgürlərik. Biz gözəllik vurğunu düzgün sövər özgürlərik. Dönmərik sevda yolundan qopsa da yersiz külək. Qorxudub quldur qaranlıq qəp malın qullansa da, dan açıldıqda edərlər yaxşı nefisdən ələk. Cana gəldik, qurbət-i vəslində cana, qıl kərəm, zülmət-i zülfün kənar et, biz də bir gün görək. Əlbəttə diqqət görürsəz, burada düzdə ərizdir, amma qafiyyəsi hamısı öz dilimizdəndir. Ərəb və fas kəlmələrinin qafiyyə yoxdur. Sonra mən bugünkü şeir okumalarda hiç Hicai şeir okumamıştım. Bir daha da Hicai şeir okuyorum. Ondan sonra da ben oturup dostlarımızı dinleyeceğim ve çok başınızı ağrıtmayacağım. Bu Babaç Kalesi'nin birinci ilki getmişler dostlarımız. Oraya yazmıştım. Şey orada da okunuptu. Adı Tufan Yuhusu. Sanma yuhlayıptır sessiz simirsiz. Deme çöküp şehre ölüm korkusu. Gecəni dalğasız yaşayan dəniz, səhərə görür tufan yuxusu. Baxışlar paylaşır min bir gizlini, dodaqlar sussa da könüllər duyur. Yüzillər bükməyib ərkin belini, hələ də varlığın elin qoruyur. Buz gölün mürgülü görüb aldanma, savalan köksündə coşan volkandır. Gördüyün qara gün bu el, bu torpaq, İyidlər beşiği Azərbaycandır. Bu yerdə arxanı görən gözlər var. Hamarlar uçurum, dönümlər düzdür. Bu yerdə yayını çəkən sazların, səncəri mahnılar, oxları sözdür. Atılan qurşundur hər bir bayatı. Səttərxan tüfəngi bugün gələndir. Bilgi yarağına sarılan ozan, köçsündə qopuzu qurqud dədəndir. Bu yerdə beşikdən başlanır döyüş. Keçilməz yolları aşır laylalar, qaranlıq gecələr quduranda qış, umud baxçasında güllənir bahar, azadlıq hayqıran Babək qalası, çağla əyaqlaşan sınmaz ordudur, susmaz nəsimisi soyullarsa da, bura Azərbaycan odular yurdudur. Çox-çox sağ olun əziz dostlar və sayın admin dostlarınız və danışan dostlar, başqa çox vaxtınız aldın, başınızı ağrıtdın. Umut edirəm ki, çox vaxtınız burada, necə deyirlər, naxoş keçməyibdir, xoş olub biləcəm. Hamızdan təşəkkür edirəm, çox sağ olun, var olun.